Uzay rayonunda avtomobilde gösteri 41 derece istilik. Bir an karşıma bir maraqlı bir şey çıktı. Bir idman müəllimi uzar sakinlerinden ibaret olan az yaşlı uşaqları idmana cəlb edir. 41 derece temperaturda kaçırdır. Bu ne kadar doğru düzgündür. Kanunvericilik buna yol verir mi? İdman zalına kaçacak idi. Cigitler. Ha, 41 derecede burada insan yanabilir. Bu idman terbiyle meşgul. Allah bilirsin. Heydər Əliyev mərkəzinin qabağında kölgəlikdə uşaqları qaçırdır. Bir derece temperaturda, istilikte yazı uşaq necə qaçsın? Nəfəs almaq mümkün deyil. Bunun sağlamlıq dərəcəsi nə vəziyyətə düşəcək bu uşaqların? Vay, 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 vay. Bu idman müəllimi kimdir? Bir işi olar. Nəfəs almaq mümkün deyil. Hələ bu maşında 41 dərəcədir. Saat 18:32. Vay, vay, vay. Özdə kölgədə yazır. Özdə kölgədə yazır. Uşaqları da məşğul etdirir. Dəhşətdir oğlum. Nəfəs almaq mümkün deyil. Burundan nəfəs alırsa isti hava ağciyərləri adamın dağıdır. Acizə 40 dərəcə temperaturda bütün hərəkətlər dayanmalıdır. İşçilər işini saxlamalıdır. Bilsə idmançı məllim uşaqları idman elətdir bu sizlər.